ayıtlı var bizim verilişimizdə Murad Əliyev. Əli. Murad, deməli 2 mövsümdür. Artıq bu gün əlati verilişinin 12-ci verilişidir. İkinci Aynen. mövsümün son verilişi. Bax, bu iki mövsüm ərzində mən verilişə gələn və musiqi ilə qismən məşğul olan insanlardan nə qədər xahiş elədim. Biri dedi gitarada ifa eləyirəm, biri dedi skripkada, kimsə pianoda, amma bir rep deyən oğlandan başqa heç kim bu verilişdə musiqi səsləndirmədi ki, bizim də bir könlümüz açılsın. Amma istəyirəm hamı bilsin ki, Murad həm də xanəndəliklə məşğuldur. Bu isə deməkdir ki, Bizim indi mənəvi zövq qalmaq imkanımız böyükdür və nəzərə alsaq ki, bu gün mövsümün sonuncu verilişidir. Biz kiçik bir konsert təşkil eləyə bilərik, Murad. Bir mahnı oxuyun onda. Əlbəttə oxuyun, alqışlarla biz bunu dəstəkləyirik. <laughs> Buyurun Murad. Azərbaycan oğuyam. Usal xoxe lərdə şöhrətin var, şanı var. Qassanlara sılmayan, adın var, ünvanın var. Qəhrəmanlar içində nəcə qəhraman var. Cavan şirəm, vəfə, nəviyəm çoroxlu. Ya Azərbaycan oğlu, ya. Azərbaycan oğlu, ya. Bravo sizinki ee, kim Müzik mesleğinde Sever Melma. Adı? Sever Melma. Sever Melma? Evet. Sever Melma'ya e eşk olsun. <laughs> Eğer indi finalda da galip gelseniz. tarih mevzusunu istiyorum. Tarih? Evet. Uğurlar size Murat. Hansı şehir aslanlar yuvası hesap edilirdi? Ee, Finikya. Nineveya. 15-in ölkəmizdə nə günüdür? E, ist İstiqlal günü. Qurtuluş günü. Ölkəmizdə komendant idarə üsulu ilk dəfə hansı şəhərdə yaradılmışdı? E, Bakıda. Düzdür. 8.16-cı ildə xürrəmlər hərəkətinə kim Badeş. başçılıq edirdi? Düzdür. Əmir Teymur hansı qalanı 14 e, ilin qabadədən sonra? Düzdür. Xanlıqlar da dərəcilik necə xarakterli idi? E, i̇ki xarakterli. İrsi 1787 və 92-ci illərdə hansı xanlıq Naxtivan xanlığına yürüş edib? Qarabağ xanlığı. Düzdür? 18-ci əsrdə eşad edilmiş Xan Sarayı hansı şəhərimizdədir? Düzdür? Malatiya döyüşü neçə ildə olub? 1473. Düzdür? 1968-ci il dövrkəmizdə hansı quberniya yaradıldı? Yelizavetpol. Düzdür? Murad 7 xanınız var.